Artıq səhər açılıb, səhər 6-nın yarısı. Ustadlar işləyir. Hoppa! Cəmilə əmrə yəstər, onu göstər, göstər. Momentində tutdun, ha! Sağ ol. Ustadda işləyən deyəndə Ceyhun tutdu. Amma biz də işləyirik, başlamışıq. Xəzər dənizi Muxtadırdayıq. Əsgər balıqçılar işləyirlər. Bugün amma balıq zəifdir. Okey, ona nədir? Tam bu gələ. Qara şamayka diyor. Əla, əla. Ustad da ustad.